Salam əziz tələbələr. Biz sizinlə keçən dərsimizdə optik kvant cihazları, yəni lazerlər haqqında keçdik. Dedik bu cihazlardan induksiyalanmış şüalanmanın generasiyası və elektromaqnit rəqslərinin optik diapazonda güclənməsi üçün istifadə olunur. İşçi cismin xarakterinə görə optik kvant cihazları 3 növə ayrılır. Qaz lazerləri, yarım keçirici lazerlər, bərk cisimli lazerlər. Qaz lazerləri əsas lazerlər sayılır. Qaz lazerlərində müxtəlif qazlar və onların qarışımından istifadə olunur. Və dedik ki, qaz lazerləri də iki cismin xarakterinə görə atom, ion, molekul lazerlərinə bölünür. Bugünkü dərsimizdə isə helium-neon atom lazeri haqqında danışacaq. Gördüyünüz kimi, helium-neon atom lazerinin quruluşu bu sxemdə göstərilmişdir. Şüşə və ya kvars borusu helium və neon qazlarının qarışığı ilə doldurulur. Helium qazı üçün təzyiq 1 mm civə sütunu, neon üçün isə təzyiq 0.1 mm civə sütunu götürülür. Müxtəlif generatorlar üçün küvetin uzunluğu da müxtəlif olur. Yəni, bir neçə santimetrdən bir neçə metrə qədər. Diametri isə 1-ə bərabər və ondan böyük götürülür. Küvetin uclarına paralel səthli şişə və ya kvarz lövhələri bərkidilir. Bu lövhələr küvetin oxuna nəzərən teta sıfır bucağı altında yerləşdirilir. Küvetin kənarlarında isə əyilmiş və ya müstəvi güzgülər yerləşdirilir. Bu güzgülər optik rezonatoru təşkil edir. Işıq şüası isə qeyri-şəffaf hazırlanan lövhədən xaricə çıxır. Yəni, güzgüdən xaricə çıxır. Xaricdən küvetə dairəvi şəkilli elektrodlar yerləşdirilir. Bu elektrodlar generatordan qidalanır və bu elektrodlar vasitəsilə küvetdə yüksək tezlikli elektrik boşalması yaranır. İndi isə helium-neon kvant cihazının iş prinsipinə baxaq. Gördüyünüz kimi helium-neon cihazının energetik diagramı göstərilmişdir. Burada heliumun energetik səviyyələri, burada isə neonun energetik səviyyələri göstərilmişdir. Helium üçün həyəcanlanmayan səviyyə əsas aşağı səviyyə hesab olunur. Heliumun 19.82 elektron volt və 20.61 elektron volt enerji səviyyəsini spektroskopik işarələr sistemində 2^1S0 2^3S1 indeks ilə işarə olunur. Küvetdə elektrik boşalması zamanı qazın ionlaşması baş verir. Bu zaman helium və neon ionları və sərbəst elektronlar yaranır. Helium atomları, neon atomları sərbəst elektronlarla toqquşaraq həyəcanlanma vəziyyətinə keçir və helium hissəcikləri 2^1S0 2^3S1 səviyyəsini doldurur. Neonun hissəcikləri isə aşağı səviyyədən yuxarı səviyyəyə keçərək 3S2P səviyyəsini doldurur. Həyəcanlanmayan neonun atomları ilə həyəcanlanan neonun atomları toqquşaraq heliumun atomları neonun 3S2S səviyyəsi üçün dedik, doldurma kanalı kimi işləyir və bu zaman rezonans güclənmə baş verir. Enerjinin rezonans güclənməsi baş verir. Yəni o deməkdir ki, eyni zamanda hər iki səviyyədən enerji şüalanır. Və heliumun hissəcikləri bu səviyyəyə keçərək 2S3 səviyyəsinə keçir və bu zaman induksiyalanmış şüalanma yaranır. Burada əsas işçi keçidlər bunlardır. 3S3P, 3S2P, 2S2P keçidləri. Gördüyünüz kimi hər bir keçiddə müxtəlif uzunluqlu şüalanmalar yaranır. Heliumun hissəcikləri 3S3P səviyyəsinə keçir, bir də 3S2P səviyyəsinə düşür. Buradan isə bir müddətdən sonra 1S səviyyəsinə keçir. 1S səviyyəsində isə hissəciklərin küvetin divarlarına diffuziyası nəticəsində enerjinin, yəni bir hissəsi itir, bir hissəsi isə aşağı əsas səviyyəyə keçir. Buna deyilir spontan keçid deyilir. İşçi keçiddə qırmızı şüanın generasiyası əsasən iki diapazonda baş verir. Biri diapazonun görünən hissəsində, yəni bu keçiddə uzunluğu
0,63 mikrometr olan 302P keçidində, ikincisi də diapazonun infraqırmızı hissəsində, yəni 2S 2P keçidində dalğa uzunluğu 1,15 mikrometrdir. Bu keçiddə, yəni 3S 2P keçidində şüalanmanın gücü nisbətən az olur. Yəni burada bir qədər itkilərə sərf olunur enerji. 2S 2P keçid isə daha yüksək güclənmə ilə müşahidə olunur. 3S 3P keçidində isə güclənmə maksimum qiymətini alır. Heliumneon lazerlərində güclənmənin səbəbi bir neçə amildən asılıdır. Burada 1 mm civə sütunu təzyiqdə, bir də boşalma cərəyanı 50 mA olduqda güclənməni yüksətmək olar. Yəni maksimum güclənmə almaq olar. Və şua ayrılması isə 1-2 dəqiqə tərtibində olur. Yəni kiçik bucaq altında şuanın ayrılması baş verir. Tezliyin stabilliyi isə 10^-10 yaxın olur. Bu atom lazerlərindən başqa digər atom lazerləri də var. Kripton, argon, ksenon lazerləri də mövcuddur. Bugünkü dərsimiz haqqında bu qədər.